Bu dəfə sevimli müəllif Darin Aronofskinin ana filmi haqqında danışmaq istəyirəm. Daha doğrusu, ana filmini danışmaq istəyirəm. Fəqət, filmdən əvvəl bir-iki sözüm var. Deməli, bədii əsər informasiya bir neçə üslubla ekranlaşdırıla bilər. Tutalım, biz iki nəfər ova getmişik, budaqda quş oturub. Quşu öldürüb qayıdırıq, mən meşədəki hadisə haqqında yazmağa başlayıram. Yazıram ki, bəs ikimiz getmişdik, budaqda quş var idi, tüfəngi çıxarıb quşu öldürdüm. Sonra o biri yoldaş meşədəki hadisə haqqında yazır, deyir, getmişdik Ömər, budaqdaşı quşu öldürdü. Sonra quşun dilindən yazırıq ki, bəs oturmuşdum budaqda, iki nəfər gəldi. Bir də var, güllənin dilindən yazmaq və s. və ilaxır. Ancaq, məsələn, elə əsərlər də var ki, onların filmləri alınmayıb. Tutalım, Salman Rüşdünün Gecə Yarı Uşaqları, Haruki Murakami'nin Norveç Meşəsi, Viktor Pelevinin P nəsli, Begbederin 99 frank romanlarının ekranlaşması bərbaddır. Amma məsələn, Günter Grass'ın Tənəkə Təbil romanı əsasında Volker Schlöndorff'un filmi əsərdən geri qalmır. Yeri müəlliflərdən də, məsələn, Əkrəm Əylisli əsərlərinin ekranlaşdırılmalarını bəyənməyib, hətta nümayiş vaxtı film bitməmiş kinoteatrı tərk də eləyib. Baybək filminin senar müəllifi Ənvər Məmməxanlı da rejissor Eldar Quliyevin işini bəyənməyib. Sözümün canı odur ki, elə mövzular var ki, onları işləmək həm rahatdır, həm də gəliz. Yaradılışla bağlı xeyli filmlər var. Hərə bir üslubda həll eləyib informasiyanı. Darin isə bu filmdə özünü gəlizə salmayıb, ən sadə üsulla, üslubla ruhani informasiyanı ekranlaşdırıb. Film 2017-də istehsal olunub. Aktrisa Jennifer Lawrence ana obrazındadır, yəni başlanğıcı, müqəddəs torpağı təmsil eləyir. Onun əri şair Him obrazını canlandıran Javier Bardem isə Allahın simvoludur, torpağı da, torpağın altını da, üstünü də o yazır. Bir növ bu filmi Allahın sözü kimi də oxumaq olar. Filmdəki ev, dünya, gələn ilk qonaqlar isə Adəm və Həvvadır. Himin, yəni Allahın yazı otağında saxladığı qiymətli daş, deyək ki, Allahın yasaqladığı almadır, yaxud buğdadır. Torpaq ana Mişelə, yəni Həvvaya xəbərdarlıq eləyir ki, Himin, yəni Allahın izni olmadan onun otağına girmək olmaz. Fəqət nə fayda? Adəm və Həvva bir gün Allahın otağına girirlər və onun yasaqladığı qiymətli daşa toxunurlar. Daş da düşüb sınır. Sonra Edlə Mişelin, yəni Adəmlə Həvvanın oğulları Habillə Qabil gəlir. Onlar miras üstündə dalaşırlar və oğlanlardan biri o birini öldürür. Dünya, yəni ev, zamanla cəhənnəmə dönür. Torpaq ana qonaqları qovmaq istəsə də, Allah onları bağışlayır, deyir, insanların bizə ehtiyacı var və onları mütləq bağışlamaq lazımdır. Sonra evə, yəni dünyaya, Ed və Mişelin, yəni Adəmlə Həvvanın qohumları, yəni biz, insanlar gəlir. Dəvəsiz qonaqlar evi, yəni dünyanı söküb talayırlar. Gələnlər şairə yazdığı kitaba görə təşəkkür edirlər. Evdə müxtəlif ayinlər keçirilir ki, bu da dinlərə işarədir. Sonra polislər gəlir, evdə atışma başlayır. Sevimli müəllif polis basqını ilə müharibələrə göz vurur. Hətta polislərdən biri deyir ki, yahudiləri öldürün. Və nəhayət, hamilə ana İsanı doğur. Fəqət, dəvəsiz qonaqlar İsanı torpaq anadan alıb didirlər, didişdirirlər və torpaq ana Adəmin alışqanı ilə evi yandırır. Qonaqlar yanıb külə dönür, ev cəhənnəmə çevrilir. Bəs o biri dünyada nə baş verir? Əlbəttə, bundan ötürü filmi izləmək lazımdır.